chers amis, comment allez-vous? Ümid edirəm yaxşısınız. Sizi təbrik edirəm. Danışıq fransız dilinin 20-ci dərsinə gəlib çatdınız. Yeni dərsə hazırsınız? Alors, on commence. Leçon 20. Dərs 20. La phonétique. Əziz dostlar, bu dərs fonetikadan Y hərfinin oxunuş qaydalarını öyrənirik. Y hərfi sait səs kimi qəbul olunur fransız dilində. Sait, voyel və yaxud semi-voyel, yarı sait səsləri ifadə edir. Yadımızda saxlayırıq ki, bu hərf əsasən 3 şəkildə oxunur. Birinci oxunuş şəkli Y və çox zamanda Y hərfi sözün əvvəlində gələndə bu şəkildə oxunur. Məsələn, Y. Les yeux, gözlər deməkdir. Le yaourt, yoğurt. Le yoga. Diqqət edirsinizsə, burada Y hərfi sözlərin əvvəlində gəldi. Bu hərf həm də I kimi oxuna bilər. Əsas oxunuş şəkli də elə budur. Məsələn, une hypothèse, nəzəriyyə, hypothèse, un bisiklet, velosiped, sirilik, kiril. Məsələn, l'alfabet sirilik deyirik, kiril əlifbası, un ritm. Və yaxud da I əvəzliyi, je travaille, mən orada işləyirəm. Diqqət elədinizsə, burada Y hərfi I kimi oxundu. Və bəzi hallarda da nə zaman iki sait arasında gəldikdə Y hərfi 2 I kimi oxunur. Onda nə baş verir? Diqqət edirik. Elə voyel sözünü götürək, sait sözü. Burada Y hərfi O və Ö saiti arasında işlənir. Onda O, I, va kimi oxunduğu üçün və ümumiyyətlə I saiti hər hansı bir başqa sait qarşısında gəldikdə Y kimi oxunduğu üçün onda biz bu sözü voyel kimi oxuyacağıq. Eyni məntiqlə voyage, appuyer. Appuyer dəstək vermək deməkdir. Voyage, səyahət, voyel də dedik, sait deməkdir. Diyalog. Diyalog 20. Dialogue 20. Elsa, dis-moi, pourquoi tu as raté la réunion de ce matin? En plus, tu n'as pas répondu à mes appels. Je me suis inquiétée pour toi. Qu'est-ce qui s'est passé? Tout va bien, t'inquiète. Tu t'es levée tard, c'est ça? Non, pas du tout. Je me suis levée à 7 heures comme d'habitude. Je me suis préparée à une demi-heure et je me suis dépêchée au boulot. Alors? C'est ma voiture, elle n'a pas marché et j'ai dû prendre mon vélo pour venir. Sérieux? Et ce n'est pas tout. Puis je me suis trompée de chemin. Ah, maintenant je comprends mieux. Gəlin yeni söz və ifadələrə baxaq. Dis-moi, mənə de. Burada dir feili, demək feili əmr formasındadır. Imperatif formasında. Pourquoi tu as raté la réunion de ce matin? Pourquoi tu as raté? Niyə buraxdın? Raté feili buraxmaq əsasən qeyri-rəsmi danışıq dilində istifadə olunan formadır. Manquer feilini də istifadə etmək olar, o daha neytral işlənir. La réunion de ce matin bu səhərki iclası. En plus, tu n'as pas répondu à mes appels, həm də mənim zənglərimə cavab vermədim. Je me suis inquiétée, mən narahat oldum. Pour toi, sənin üçün. Qu'est-ce qui s'est passé, nə baş verdi, nə baş verib? Qu'est-ce qui, nə mübtədaya verilən sualdır. Biz qu'est-ce que sual sözünü də öyrənmişdik. O isə tamamlığa verilən sual sözüdür. Tout va bien, t'inquiète, hər şey yaxşıdır, narahat olma. Tu t'es levé tard, c'est ça, sən gec durdun. Elədir, məsələ burasındadır, c'est ça. Non, pas du tout. Xeyr, heç də yox. Heç də elə deyil. Je me suis levé à 7 heures comme d'habitude. Hər zaman olduğu kimi, həmişə olduğu kimi mən saat 7-də durdum.
Je me suis préparée à une demi-heure. Mən yarım saata hazırlaşdım. Et je me suis dépêchée au boulot. Je me suis dépêchée, mən işə tələsdim. Alors, bəs onda, c'est ma voiture. Mənim maşınımdır, ya da məsələ mənim maşınımdadır. Elle n'a pas marché, o işləmədi, işə düşmədi. J'ai dû prendre mon vélo pour venir. Mən velosipedimi götürmək məcburiyyətində qaldım, gəlmək üçün. Və yaxud da mən velosipedlə gəlmək məcburiyyətində qaldım, gəlməli oldum. Sérieux, doğrudan. Bu da qeyri-rəsmi danışıq dilində tez-tez istifadə olunan ifadələrdir. Doğrudan, sérieux. Et ce n'est pas tout. Bu hələ hər şey deyil. Biz Azərbaycan deyirik, hələ bu harasıdır. Puis je me suis trompée du chemin. Sonra da yolu səhv saldım və yaxud da yolu azdım. Ah, maintenant je comprends mieux. İndi başa düşdüm və yaxud indi daha yaxşı başa düşdüm, əgər sözbəsöz tərcümə etsək. Mieux, daha yaxşı deməkdir. Gəlin vokabülərə baxaq, lüğətə baxırıq. Dis-moi, mənə de. Tu as raté, sən buraxdın. La réunion dediyi iclasdır, toplantı. Répondre à un appel, zəngə cavab vermək. Je suis inquiétée. Demək ki, s'inquiéter, narahat olmaq deməkdir. Qu'est-ce qui s'est passé, nə baş verdi? Qu'est-ce qui se passe, nə baş verir? Tu te levé tard, c'est ça? Se lever demək ki, se lever durmaq deməkdir. Yerindən durmaq mənasında. Comme d'habitude, hər zaman olduğu kimi, həmişə olduğu kimi. En demi-heure, yarım saatin içində, yarım saatda. Se préparer, hazırlaşmaq. Je me suis dépêchée au boulot, işə tələsdim. Se dépêcher demək ki, tələsmək deməkdir. J'ai dû prendre mon vélo, mən velosipedimi götürmək məcburiyyətində qaldım, götürməli oldum. Et ce n'est pas tout. Bu hələ harasıdır? Sérieux, doğrudan. Se tromper du chemin dediyi yolu səhv salmaq və yaxud da yolu azmaq. Je comprends mieux, daha yaxşı başa düşürəm. Gəlin, dialoqda gördüyümüz dire demək feilinin indiki zaman təsvirlənməsinə baxaq. Je dis, tu dis, il, elle dit. Nous disons, vous dites, il, elle disent. Imperatif forması, əmr forması necədir? Dis, disons, dites. Yadımızda saxlayırıq ki, dire feilinin particip passé forması di olacaq. Cümlələrə baxaq. Je te dis la vérité. Mən sənə düzünü deyirəm. Dites-nous quelque chose. Bizə nəsə deyin. Il m'a tout dit. O mənə hər şeyi dedi. Tout burada hər şey deməkdir. Bir də dialoqda comprendre feilini gördük. Comprendre başa düşmək. Və gəlin indi onun indiki zamanda présent de l'indikativdə təsvirlənməsinə baxaq. Xatırladıram ki, biz prendre və apprendre feilinin təsvirlənməsini öyrənmişdik və eyni şəkildə olacaq təsvirlənmə. Je comprends, tu comprends, il, elle comprend. Nous comprenons, vous comprenez, il, elle comprennent. Imperatif formada, yəni əmr forması necə olacaq? Comprends, comprenons, comprenez. Cümlələrə baxaq. Je le comprends très bien. Bunu çox yaxşı başa düşürəm. Il ne me comprend pas. O məni başa düşmür. J'ai tout compris. Hər şeyi başa düşdüm. Diqqət ediriksə, burada comprendre feilinin particip passé forması compris olacaq. Əziz dostlar, bu dərs qrammatikadan passé composé, mürəkkəb keçmiş zaman mövzusuna davam edirik. Yadınızdadırsa demişdik ki, passé composé əsasən avoir feili ilə işlənir və bəzi hallarda être feili ilə təsvirlənir və keçən dərs
hansı feillər etq feili ilə təsriflənir, ona baxmışdıq. Bir də yadımızda saxlayaq ki, etq feili ilə təsriflənən digər növ feillər qayıdış feilləridir. Verb pronominal. Biz bu feilləri öyrənmişdik. Demişdik ki, bu feillərin qarşısında qayıdış əvəzliyi işlənir və məsdər formasında bu sö olacaq. Yəni, durmaq, yuxudan durmaq mənasında se réveiller, ayağa durmaq se lever, se tromper, səhv etmək, se promener, gəzmək, se souvenir, xatırlamaq, s'arrêter, dayanmaq, bu kimi feillər qayıdış növ feillərdir. Və bu feilləri biz keçmiş zamanda istifadə etdikdə, yəni mən oyandım, o səhv etdi, bu cümlələri tərcümə etmək istədikdə biz etq feilindən istifadə edirik. Necə düzəlir? Onda cümlə və yaxud feil. Se qayıdış feilini uyğun şəxsə görə dəyişirik. Ondan sonra etq feilini uyğunlaşdırır həmin şəxsə və particip passeni əlavə edirik və yadımızda saxlayırıq ki, əgər etq feili ilə təsriflənirsə, onda bizim feilimiz həm də şəxsə və kəmiyyətə görə dəyişəcək. Misallara baxaq. Mən yuxudan oyandım. Bu cümləni tərcümə etmək üçün söhbət mən əvəzliyindən gedir, je. Ondan sonra se qayıdış əvəzliyini mənə uyğunlaşdırıram, me. Ondan sonra etq feilini mənə uyğunlaşdırıram, suis. Ondan sonra da particip passeni qeyd edirəm. Əgər qadın cinsindədirsə feil, onda biz particip passaya ö şəkilçisini əlavə edəcəyik. Je me suis réveillé. Sən durdun demək istədikdə, eyni şəkildə sən tu t'es levé. Demək ki, həm etq feilini, həm də qayıdış əvəzliyini ikinci şəxs təkə uyğunlaşdırdım. Qadın cinsində də particip passaya ö əlavə etdi. Biz səhv etdik. Nous nous sommes trompés. Diqqət eləyirik. Biz, ondan sonra biz se qayıdış əvəzliyini bizə uyğunlaşdırdım, etqi də bizə uyğunlaşdırdım və particip passaya s əlavə etdim, çünki biz cəmdən danışırıq və əgər qadınlar deyirsə ki, biz səhv etdik, onda particip passaya həm ö, həm də s şəkilçisini əlavə edirik. Onlar gəzdilər, gəzməyə çıxdılar dedikdə ils se sont promenés, qadın cinsində də ös əlavə edirik particip passaya. Cümlələrə baxaq. Je me suis réveillé très tôt hier matin. Dünən səhər mən çox tezdən durdum. Tu t'es souvenu d'elle? Sən onu xatırladın. Nous nous sommes promenés dans un parc. Biz parkda gəzdik. Vous vous êtes trompé d'adresse. Siz ünvanı səhv salmısınız. Bu cümlələrin inkar formasını necə düzəldirik? Nöpa hissəciyindən istifadə edirik. Amma nöpa hissəciyinin yerinə diqqət edək. Nö xəbərdən əvvəl gəlir, feildən öncə işlənir. Hətta qayıdış əvəzliyindən də öncə işlənir. Pay isə particip passedən əvvəl işlənir. Gəlin baxaq cümlələrə. Je ne me suis pas pardonné pour cette erreur. Mən bu səhvi özümə bağışlamamışam. Diqqət eləyirik. Ne, me əvəzliyindən də əvvəl gəlir. Pay isə pardonné particip passedən öncə işlənir. Elle ne s'est pas connectée à internet hier. O dünən internetə qoşulmadı. Nous ne sommes pas vus depuis un an. Bir ildir ki, görüşməmişik. C'est à vous. İndi də növbə sizindir. Burada Azərbaycan dilində cümlələr qeyd etmişəm. Bu cümlələri fransız dilinə tərcümə edə bilərsiniz. Eldar saat 8-də oyandı, 1 saat hazırlaşdı, duş aldı, üzünü qırxdı, geyindi və saçını daradı. Bilmədiyimiz feilləri qeyd etmişəm. Burada duş almaq, se duşer, üzünü qırxmaq, se raser, geyinmək, s'habiller, saçını daramaq isə se coifferdir. Diqqət edirsinizsə, bütün bu feillər qayıdış feilləridir. Dünən bütün gün dincəldim, dincəlmək, se reposer, bütün günü də toute la journée. Əli və Kənan meşədə yola azdılar. Meşədə dans la forêt, yola azmaq və yaxud itmək, se perdre.
Sensiz özümü tənha hiss etdim. Sensiz, sans toi. Tənha hiss etmək, se sentir seul və burada cinsə görə dəyişirik. Əziz dostlar, bu dərsdə sizə demək istədiklərim bu qədər. Əgər bu dərs sizə faydalı oldusa, videonu bəyənməyi unutmayın. Hələ fransızlar demişkən kanalına abunə deyilsinizsə, fransız dili haqqında yeni videoları qaçırmamaq üçün sizi bu kanala abunə olmağa dəvət edirəm və sizə hələlik deyirəm. À bientôt.